Dostlar, necəsiniz? Mən Aysel Cümşütlü. Bu gün sizinlə 5-ci sinif ingilis dilinin deməli dim testinin 2019-cu ilin dim testindən testlər olan bölməsindən sizə başa salacağım. Belə isə keçək videomuza. Deməli dostlar, səhifə 118-dir. Onu da bildirim. 118-ci səhifədədir. We listen English. Biz ingilisini öyrənirik. Variant A. Birinci çalışmamıza baxaq, görək nə deyir. Yəni həmişə mən mətnlərlə çəkirdim. İndi də bu səfər istədim ki, belə test çəkim. Birinci suala baxaq. Choose the antonym of the underlined word. It is difficult to live without books. Burada dostlar deyir ki, bu altından xətt çəkilmiş söz var ya, difficult. Difficult çətin deməkdir də. Bu sözün antonim, yəni əks mənası hansıdır variantlarda? Hard, A variantında hard, deməli çalışqan. B variantı lovely, sevimli. C easy, asan. D də bad, yəni pis. İndi difficult sözü çətin deməkdir. Çətin sözünün antonimi isə asandır, düzdür. Ona görə cavab C variantını qaralayacaq. 2. Bilmirəm belə görürsüz, yoxsa yox. Deyəsən görürsüz, mən kamera belə tutuşdura bilmirəm. 2-də deyir, choose a pair of nouns in the plural. Plural dostlar, cəm deməkdir. Əslində belə deyim, mən bu bir yerdə qeyd eləmişəm. Oy, bir dəqiqə dostlar. Bir yerdə qeyd eləmişəm, tək və cəm ingilis dilində. Cəm, deməli, pluraldır. Tək isə singulardır, singular. Mən kitabın arxasından belə baxdım. Tək sözü yadımdan çıxmışdı. Aha. Deməli, deyir ki, cəm isimlər tapın. A variantı, men. Men, dostlar, əslində, men kişi deməkdir. Amma men cəmdədir, elə bil, kişilərdir, kişilər. Amma belə təkdə olanda, yəni kişi deyəndə, onda belə mən yazılır. Mən kişi deməkdir. Men isə kişilər. Yəni mənin menin axırına s artırmaq olmaz. Bu belə bir burada belə bir qaydadır. Place yer deməkdir. B variantı teeth. Teeth dostlar dişlər deməkdir. Teeth. Amma təkdə olanda elə bil ki, necə mənlə men, B-də də tiz yox, təkdə tuz, cəndə də tiz. Yanda da giz yazılıb, giz. Giz qazlar deməkdir. Giz birinci təkdə olanda quz yazılır, quz. Amma cəndə olanda isə giz yazılır. C-də babies. Babies çörpələr, city şəhər, group, trees ağaclar. Burada indi biz cəm şeyi tapmalıyıq. Onda olacaq cavab B variantı. Çünki ikisi də belə deyim, cəmdədir yəni. Olacaq B variantı. 3. 3 görsənmir deyəsən. Mən bir dənə belə kameranı tutum. Bu tərəf. Aha. Deməli 3-də nə deyir? Choose the correct articles. Artikılları, düzgün artikılları seçin. My aunt looks after kids. Burada dostlar artikl qoymalıyıq nöqtələrin yerinə. Yəni necə? An artikl, bir də z. Deyəcəksiniz ki, indi bu variantlarda olan treylər var. Deyə bu treylər falan. Treylər, yəni, məsəl üçün deyək ki, birincisində trey qoyduq, yəni heç nə yazılmır. My aunt looks after kids. Burada, dostlar, kid, mənə bilir gəlir ki, kid axırında S olanda, onda birinci trey yazılmalıdır. She is a babysitter. Olmalıdır. Yəni cavab D variantı belə olacaq. My aunt looks after kids. She is a babysitter.
nənəm, bibim və yaxud xalam, deməli uşaqlara baxır. O, deməli babysit yəni uşaq baxıcısı deməkdir. Uşaq baxıcısıdır o. Ona görə D variantı olacaq. Dən qaralayım. Aha. 4-ə baxaq. 4-ə baxaq. Choose the correct answer. Choose the correct answer. Düzgün cavabı seçin. Fifth is 57 years old. Burada dostlar, yəni bir şəxsiyyət seçməlidir. Yəni she ya da he olmalıdır birincisində. Deyək ki she yazaq. She is 57 years old. Deməli dostlar, yox, cavab B variantı olacaq. B. Baba, bu variantı olacaq. Ona görə ki A variantını qoysaq she-yə. She is 57 years old. O deməli 57 yaşındadır və o müəllimədir. Onda həm she-ni verir, həm də he-ni verir. Qadın və kişi cinsi belə olmaz axı, burada bir nəfərdən söhbət gedir. B variantını, daha doğrusu C variantında da məsəl üçün she-yi qoyduq bura. She is 57 years old. Her is a teacher. Onun müəllimədir. Belə cümlə olur. Her onun deməkdir. Qadın cinsində onun. Belə cümlə olmur. Axı D variantında da yazacaq. He is 57 years old. She is a teacher. Həm she qoyuruq, həm he qoyuruq, həm də she qoyuruq. Belə şey olmaz. Axı ona görə cavab olacaq B variantı. Qaralayım. Aha. 5-ə baxaq. Choose the correct preposition. My father often takes us. Burada dostlar deyir ki mənim atam gəzintiyə tez-tez bizi götürüb gedir. Gəzintiyə bizi də götürüb gedir. Burada hansı uyğun gələcək? In içində deməkdir. Əslində söz önlüyü kimi işlənir də bu da. With bildiyimiz kimi ilə lalə deməkdir. For üçün deməli my father often takes us for a walk olmalıdır mənim fikrimcə. Çünki deməli gəzinti üçün bizi tez-tez götürüb gedir. Yəni belə olmalıdır. Tez-tez, yəni həm də uyğun gəlir. My father often takes us for a walk. Yəni belə ola bilər. Əgər səhv deyirəmsə, mən əslində dostlar C variantının arasında qalmışam. Bir də A variantının. Amma mənə belə gəlir ki, A variantı olacaq. Çünki yəni belə cümlələrdə həmişə in işlənir. My father often takes us in a walk. Yəni düşünərəm, sonra yorumlarda yazaram dostlar. Amma mənim fikrimcə fordur. Yəni gəzinti üçün onları aparır da belə. Ona görə C variantını qaralayıram. Aha. İndi 6-cısına baxaq. Deməli 6-ya baxaq dostlar. 6-da deyir choose the correct variant. Düzgün variantı seçin. My teacher burada deyir ki düzgün variantı seçin. Mənim müəlliməm deməli ingilisində mənə ingilis dilində, yəni mənimlə danışır. Mənə daha doğrusu öyrədir. My teacher olacaq teaches. Yəni teaches olacaq. Bir saniyə götürüm bir dənə. Bir saniyə dostlar. Burada dostlar cavab olacaq A variantı. Niyə? Çünki mənim müəlliməm üçüncü şəxsin təkində olduğu üçün burada teach-in axırına s artırmalıyıq. Üçüncü şəxsin təkindədir. Ona görə. Mən qapını örtüm. Aha.
Cavab olacaq A variantı. Yeddiye baxaq. Choose the correct modal verb. Burada ise deyik ki dostlar, modal feili tapın. Modal feili tapın. Yəni modal feili bilirik ki can-lə düzəlir. Can. Yəni bilmək, bacarmaq deməkdir. Bu da you translate this text, it is easy. Sən bu mətni tərcümə edə bilirsən. Bu asandır. Burada dostlar olacaq cavab B variantı can. Ona görə ki you can translate this text, it is easy. Ona görə ki dostlar, yəni modal feil can-lə düzəlir. Nə can't ola bilər, nə can't to ola bilər, nə də can't ola bilər. Çünki burada deyir ki you can translate this text, sən bu mətni tərcümə edə bilirsən, bu asandır. Ona görə cavab olacaq B variantı. 8-ə baxaq. Bir dəqiqə, kameranı belə tutum. Aha. 8. Deməli, biraz tez olmuş çünki dostlar, xırı vaxtla biraz çox dəqiqəli videolar seçirəm. 8. Choose the correct why, how questions. Burada deyir ki, niyə və necə ilə düzələn doğru suallar yazın. How, məsəl üçün, burada indi iki dənəsini seçməliyik. Bir dəqiqə dostlar, mən düşünüm, sonra sizə cavab verim. Belə yoxsa vaxt gedəcək. Dostlar, burada mənim fikrimcəm birinci olmalıdır. How does your friend help you? Sənin dostun sənə necə kömək edir? Yəni, belə olmalıdır. 9-a baxaq. 10-cu da var. Choose the correct variants. Correct variants. Düzgün variantlar seçin. There are many good place to go for a picnic. Burada dostlar many olacaq. Bir də a lot of olacaq. 1 və 4. Çünki many ona görə olacaq ki, yəni əgər play-in axırında place-in axırında s varsa, onda yəni bu belə deyim də sayılan isimdir. Ona görə many olacaq birinci. Həm də cəmdədir axı places ona görə. Bir də 4 olacaq. A lot of da cəmdədir. Yəni çoxlu deyir də. Cümləni də tərcümə edək. Çox piknik üçün çoxlu, yaxşı, çoxlu yerlərə gedirik. Belə. Ona baxaq bir saniyə. Onda nə deyir? Tamam, belə eləyim. Match the parts of the sentences. Deyir ki, cümlələri uyğunlaşdırın. Birincisində deyir, I like to read. Mən oxumaq xoşlayıram. Burada kitab oxumağı xoşlayıram ola bilərdi. Birincisində düzdür. Ona görə bir D variantı olacaq. Yerləşmirsə, əgər söz nöqtələrinin yerinə elə variantı yazaq. Birincisi, deməli, birincisi, burada olacaq I like to read books. İkincisi, mən elə deyirəm, siz də yazın. We often sing our favorite. Biz tez-tez öz sevimli mahnımızı, burada olacaq songs, we often sing our favorite songs, yəni biz tez-tez sevimli mahnımızı oxuyuruq. Üstdə də children like to wear, uşaqlar, deməli, burada olacaq jeans, uşaqlar öz cinslərini geyinməyə xoşlayırlar. Belə dostlar, ümid edirəm ki, yaxşı bir video olar sizin üçün. Onda sağ olun, salamat qalın.